Dəyərli Baş Xəbər TV izləyiciləri, sizin hamınızı studiyamızdan salamlayırıq. Bilirsiniz ki, Azərbaycan çox mühüm bir siyasi mərhələyə qədəm qoyub və bunun fonunda ölkədə siyasi aktivlik də artıbdır. Söhbət növbədənkənar parlament seçkilərinin təyin olunmasından gedir. Adətən Azərbaycan birə məqamlara qədəm qoyanda ölkə daxilində fəallıq artır və biz müşahidə etmişik ki, ölkəyə xaricdən təzyiqlər də müəyyən formalarda, müxtəlif formalarda artır. 2013-cü il seçkilərində biz bunu müşahidə elədik. Hal-hazırda da artıq 2 gündür ki, ölkə gündəminin əsas müzakirə olunan məsələlərindən biri Rusiyada yaşayan Azərbaycan əsirli milyarder Fərad Əhmədovun yazdığı bir məqalədir. Fərad Əhmədov öz Facebook hesabında bu məqaləni rus dilində ilkin olaraq yayınlayıb və çox böyük bir məqalədir, bütün aspektlərə toxunub, hətta Azərbaycandakı bir sıra məsələlərə tənqidi yanaşıbdır. Deputatları deputatları adlandırıb, kuklalarla oynayan adlandırıb, yeni Azərbaycan partiyasını, Komünist partiyasına müqayisə edib. Yəni, burada siyasi fəallığına seçilməyən bu adamın birdən-birə indiki məqamda belə fəallaşması ciddi müzakirələrə yol açıbdır. Biz məhz bu mövzu ətrafında, bu ciddi mövzu ətrafında müzakirələrə aparacaq. Ona görə də studiyamıza iki politolog dəvət etmişik, qonaqlarımızı təqdim edir, Sabit Dövlət Müşaviri, politolog Qabil Hüseyinli və beynəlxalq məsələlər üzrə ekspert politolog Yeganə Hacıyevadır. Qabil müəllim, yəqin ki, bu mövzu ilə tanışsınız. Bəli. Deməli, birinci ilə bundan başlayaq ki, bu Fərad Əhmədovun belə bir məqalə ilə çıxış eləməsi hansı zərurətdən irəli gələ bilər və o məqalə belə bir fikirlər var ki, hətta yəni onun özü tərəfindən yox, elə bir ki, bir mərkəz tərəfindən hazırlanıbdır. Ümumiyyətlə, bununla bağlı sizin fikirləriniz necədir? Mən valla bu məqalə ilə tanış olanda xeyli təcrübləndim. Çünki Fərad müəllim başı qalmaqalda olan adamdır, qalmaqalları sevir. Onun hələ həyat yoldaşı ilə, ayrılması ilə bağlı məsələlərə tam aydınlıq gətirilməyibdir. Söhbət veriləcək alimentin miqdarı və s. bununla bağlı, əmlak bölgüsü ilə bağlı məsələlərdən gedir. Daha sonra heç bu məsələ səngiməmiş, bu yaxınlarda təxminən 2 ay bundan əvvəl o Göyçayda çox təmtəraqlı bir nar şənli, nar bayramı keçirdi və buraya Azərbaycanın tanınmış adamlarını da dəvət eləmişdi və əhval-ruhiyyəsi də kifayət qədər yüksək idi. Onda heç hiss etməzdim ki, bu adam siyasətə başvuracaq və Azərbaycan siyasətinin bütün incəlikləri ilə maraqlanmağa başlayacaq. Amma Göyçay şənliyindən sonra, Moskvaya qayıtdıqdan sonra belə ətraflı və geniş bir yazı ilə öz Facebook səhifəsində çıxış etdi. Bir başdan deyim ki, Fərad Əhmədovun mən bir neçə dəfə münasibətlərimiz olub danışmışıq. Sözsüz ki, bacarıqlı adamda iqtisadiyyatı bilir, biznesi bilir və s. və s. amma onun burada intellektual adam olduğunu söyləməkdə çətinlik çəkirəm və bu yazının müəllifi olduğunu da söyləməkdə çətinlik çəkirəm. Çünki bu məsələlər çox ciddi cilalanmış, vahid bir məntiqə yığılmış, ondan sonra məzmun etibarilə belə deyək, müəlliflər kollektivinin beyin məhsulu olan məhsula daha çox bənzəyən bir yazıya bənzəyir və bu nöqtəyə nəzərdən birdən-birə belə ildırım sürəti ilə Fərad Əhmədovun Azərbaycan siyasi həyatına daxil olması, orada bir çox nüanslara fikir və münasibət bildirməsi əlbəttə mənə o 2013-cü ildəki Milyonerlər İttifaqının fəaliyyətini xatırladır. O zaman Milyonerlər İttifaqı bu qədər aktiv deyildi, bu qədər də heç tənqidi mövqe sərgiləmirdilər. Amma Fərad Əhmədov. Ya, çox sağ olun, Qabil müəllim. Biz istərdim Yeganə xanımda bu mövzu ətrafında bir sualımız ümumda. Yeganə xanım, siz də yəqin izləyibsiniz təbii ki bu məqaləni. Bax, necə hesab edirsiniz? Bunu ictimai rəydə belə bir yanaşma var ki, Qabil müəllim də qeyd elədi ki, bu onun özünün yazdığı bir məqalədir. Təbii ki, bir beyin mərkəzləri hazırlayıb. Belə bir mövqe də var ki, ümumiyyətlə, bu Rusiyanın bir Azərbaycana bir təzyiq metodu kimi seçilmiş bir vasitədir.
Bu qənaəti bölüşürsünüz mü? Öncəliklə, suala görə təşəkkür edirəm. Həmçinin dəvətə görə də təşəkkür edirəm. Qabil müəllimi də salamlayıram. Bu aktual mövzu ətrafında danışmaqda fikirlərini bölüşmək çox maraqlıdır. Amma sizin suala cavab verməmişdən öncə bir şey qeyd etmək istəyirəm. Ümumiyyətlə, müasir dünyada belə bir kənar təsirlərlə seçkilər öncəsi, referendum öncəsi, siyasi tədbirlər öncəsi bu kimi hadisələrin olması artıq bir tendensiya, ənənə halını alıb. Məsələn, təxminən 2 ay bundan öncə Amerika Birləşmiş Ştatları, dünyada qlobal güc bir ölkənin xüsusi xidmət orqanları, mərkəzi kəşfiyyat, Pentagon, 6-ya yaxın xüsusi təhlükəsizlik və güc və xüsusi xidmət orqanları dövlət qurumlarına söhbət gedir. Ümumiləşdirilmiş bir bəyanat verdilər. Bəyanat nədən ibarət idi? 2000 bu il belə deyək də baş verəcək 2020-ci ilin seçkiləri kənar təsir altına salmağa çalışılır. Və konkret olaraq orada da bəndələrdə göstərilmişdi ki, Amerika Birləşmiş Ştatlarının demokratiyası və prezident seçkiləri, növbəti prezident seçkiləri Rusiyanın, İran İslam Respublikasının və Çinin müasir dünyada internet resursların texniki alətləri vasitəsilə təsir altına salınır. Eyni oxşar məsələni biz həmçinin Azərbaycanda da eşitdik. Yəni xatırlayırsınız, təxminən bələdiyyə seçkiləri öncəsi bizim Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov belə bir fikir bildirmişdi. Xaricdən müdaxilə ilə bağlı belə bir anonslar olmuşdu. Yəni bu bizim üçün və Azərbaycan belə deyək, nə hükməti üçün, həmçinin də Azərbaycanda siyasi ictimai fəal insanlar üçün yenilik deyil. Fərhad Əhmədovla da bağlı, ümumiyyətlə adamın Azərbaycanla bağlı fəaliyyəti onu göstərir ki, adam burada, belə deyək, fragment olaraq həmişə mövcud olub. Nədən ibarətdir o, məsələn, əsrən olduğu Gürçəkən rayonunda bir bayram eləməklə, Nar Bayramı festival keçirməsi ilə bağlı mütəmadi olaraq özünün ictimai legitimləşdirmə cəhdi olur. Bu, onun özünün ideyasıdır və yaxud da kənar təsirlərdən idarə olunur. Bu, artıq daha geniş monitoringin, analizin cavabı olacaqdır. Amma gördüyümüz odur ki, daha öncə Gavin Məlif də qeyd etdiyi kimi intellektual səriyyəsi Azərbaycan cəmiyyətində çoxlu suallar doğuran, hansız çoxlu suallardan gedir. Elə məhz yenə də Gavin Məlif özünün qeyd etdiyi boşanma ərəfəsi bu prosesi özünün şərhində, öz oğlunun anası haqqında fikirlərində və s. detallara varmadan onu deyə bilər ki, bu tip intellektual bazalı bir insanın belə geniş, belə təhlükəsizlik və digər məqamları qeyd alaraq yazdığı yazı biraz cəmiyyətimizdə şübhə doğurur. Amma burada bir məqam var, mən nəyi qeyd etmək istəyirəm? Ola bilər ki, bəlkə həm də bu məqalə sifariş olaraq yazılsın və yaxud da mərkəzlərin ideyası olmuş olsun. Amma bu Fərhad Əhmədovun özünün də təşəbbüsü olmuş ola bilər. Çünki Azərbaycanda bəlli bir islahat prosesi gedir. Bu proses Azərbaycanda daxil Cənubi Qafqaz, Azərbaycanın bənd hissəsi olduğu Cənubi Qafqazın və ümumi qlobal təhlükəsizlikdə Cənubi Qafqazın bənd olduğu bir müstəvidə rolunu nəzərə alaraq bütün İstər gəl, istər Rusiya, istər İranın marağı altındadır. Və burada, belə deyək, özünün öz təşəbbüsü üzərindən müəyyən islahatları, artıq görsənən islahatları, artıq yedən islahatları bir yol xəritəsi cızma təşəbbüsü ilə mümkündür. Aydın, Qabi müəllim, Gecənə xanım çox belə incə məqama toxundu. O dedi ki, özünün də təşəbbüsü ola bilər. Yəni, biz bilirik ki, Azərbaycan-Rusiya münasibətləri müəyyən mərhələlərdə fərqli aspektlər üzrə inkişaf edibdir. Hazırda çox yüksək səviyyədədir, çünki bundan əvvəl, bir müddət əvvəl Mehriban xanımın orada əsərlər oldu, yüksək səviyyədə qarşılanma oldu. Hətta bu münasibətlərin artıq strateji analitiklə deyirlər ki, tərəfdaşlıqdan artıq strateji müttəfiq səviyyəsinin güclənməsi gözlənilir. Ümumiyyətlə, belə bir vaxtda təbii ki, Rusiyanın Vahid Demar Fərhad Əhmədovun vasitəsilə Azərbaycanın təzyiq etməsi biraz da inandırıcı görünmür. Ola bilərmi ki, bu onun öz fəaliyyəti olsun və öz fəaliyyəti hansı məqsədlər görülür? Əvvəla, siz doğru buyurdunuz. Mehriban xanımın Moskvaya səfərindən sonra Rusiya-Azərbaycan münasibətləri xeyli canlandı. Onun sonrasında tərəflər arasında
regional forum keçirildi. Bu forumda Rusiyanın müxtəlif regionları ilə Azərbaycan arasında əlaqələrin daha da genişləndirilməsi məsələsi gündəmə gətirildi. Konkret olaraq bir sıra zavodların və fabriklərin inşa edilməsi məsələsi gündəmə gəldi. Yəni, çox uğurlu səfər olan Mehriban xanımın Moskva səfəri həm də Rusiya-Azərbaycan münasibətlərini daha da həlimləşdirdi, daha da yaxşılığa doğru bir dönüş etməyə vadar etdi. İndi mən də çox şübhələnirəm ki, belə bir vaxtda, yəni Rusiya Azərbaycanla münasibətləri yaxşılaşdırmaq istəyir. Hətta tutalım ki, Putin şəxsən Lavrovu Azərbaycana göndərdi. Lavrovun bundan əvvəl İrəvana səfəri zamanı bəzi yola verdiyi naşılıqlar və səhvləri Bakıda bir növ tövbə xarakteri ilə düzəltdi və Dağlıq Qarabağ probleminin həlli ilə bağlı müəyyən müsbət adlandıra biləcək fikirlər səsləndirdi. Tüm bunlar onu göstərdi ki, Mehriban xanımın Moskvaya səfərindən sonra Rusiyanın müəyyən dairələrində Azərbaycanla münasibətləri daha da canlandırmaq, daha da inkişaf etdirmək ideyası güclənibdir. Doğu gündən həmçə oturub durur, söylüyür ki, Azərbaycan-Rusiya münasibətləri məhz regionda Rusiyanın strateji maraqlarını qorumaq üçün ən möhkəm bir bazı ola bilər. Azərbaycan etibarlı ölkədir və bu ölkəyə söykənərək Cənubi Qafqazda, eləcə də oradan daha uzaqlara doğru Rusiyanın strateji maraqlarını yaymaq mümkün ola bilər. İndi Fərhad Əhmədov cənablarına gəlincə, əlbəttə o milyonlar var, iri sərbəst sahibidir. Milyardirdir, rəsmi milyardirdir. İri sərbəst sahibidir, o sərəncamda intellektual adamları da cəlb edə bilər, intellektualların əməyindən istifadə edə bilər və bir sözlə tam müəllif kimi bu yazıya iddia da edə bilər. Biz Yəni, öz fəaliyyəti olduğu da şübhə doğurmur. Yəni, Rusiyanın marağı yox, öz fəaliyyəti olduğu. Rusiya, mənim zənnimcə, Azərbaycanla münasibətləri körləyən adımlara əl atmaz. Yecan xanım, bu ümumiyyətlə bir tendensiya da, maraqlı tendensiya da vardır. Biz daha çox post-sovet məkanında, deməli, Avropa ilə yaxınlaşmaqda olan, daha yaxın olan ölkələrdə biz bu layihənin icrasını görmüşük. Yəni, milyarderlərin hakimiyyətə gətirilməsi. Bu, İvan Aşirin, Gürcüstanda, misal çəkmək və Paraşenkonun Ukraynada. Bu, ola bilərmi ki, bu məhz Rusiyanın yox, Rusiyada olan qərb dairələrin bir layihəsi olsun, belə bir istək olsun. Çünki biz müzakirə edəndə o üfüqlərdə o şey görünmür ki, yəni Rusiya bu məqamda Azərbaycanla münasibətləri kəskinləşdirmək istəyir. Təbii ki, Rusiyada da Avropanın maraq dairəsində olan adamlar var. Ola bilərmi ki, yəni bu məsələ Avropanın bir layihəsi olsun. Çünki öncə sadaladığı məsələlər buna işarə edir. Bəli, belə deyək də, bunun təşəbbüsün özündən gəlməsi, Rusiyanın rəsmi demək, Rusiya hakimiyyətinə yaxın dairələrdən olmaması daha çox ağa batandır ki, daha öncə də mənə necəki qonağımı sadaladığım məqamları nəzərə alaraq, hal-hazır ki, dövr üçün Rusiyanın bizim aramızda hər hansı bir ciddi bir sual yoxdur ki, onun belə deyək, müzakirəsi ətrafında ümumi bir razılaşmamız olmasın və bu razılaşmaya görə bizə təsir vasitəsi. Bu birinci məqam. İkinci bir məqam Fərhad Əhmədovun özünün persona olaraq təsir, Azərbaycanın təsir vasitəsi kimi nə qədər güclü ola bilər bu sual ki, fikrimcə bu mövzudan heç müzakirə olmayacaq bir məqamdır. Çünki Fərdin Azərbaycan cəmiyyətində ictimai siyasi nüfuzu sıradan belə deyək, bir publis jurnalist qədər deyil, publisist jurnalist qədər deyil, ona görə bu formada. Ancaq öncə də siz qeyd etdiyiniz kimi, post-sovet ölkələrində çox maraqlı bir tendensiya Gürcüstanda və Ukraynada yaşanmışdı. İstər İvanaşvili, istər Paraşenko nümunəsində belə bir şey vardı. Amma qərb institutları, təhlükəsizlik institutları, həmçin Rusiya belə güc mərkəzləri, təhlükəsizlik mərkəzləri cəmiyyətlərə yönəlik, regional xüsusiyyətlərin nəzərə alınmasını
ilə cəmiyyətin, xalqın milli, mental, spesifik dəyərlərini belə deyək, dəyərləndirərək, momentləri, bu momentləri dəyərləndirərək müəyyən bir layihələr irəli sürə bilərlər. Bu layihəni hansı qədər Fərhad Əhmədov aparar, mən əmin deyiləm. Çünki istər Saakaşvili kimi belə deyək, siyasi bünövrəsi yoxdur adamın bir, Poroshenko kimi yenidən, Poroshenko ondan öncəki hakimiyyətdə müəyyən çox yüksək post tutmuş biri idi. Saakaşvili yenidən var. İvanaşvili. İvanaşvili'dən kənarda. Asar, üz istirəm, üz istirəm. İvanaşvili. Amma İvanaşvili'nin məsələsində də yenidə gücü cəmiyyəti ilə Azərbaycan cəmiyyətini də ümumi fərqləndirsək, biz güclər kimi göydən düşmən milyarderi, öncə tanımadığımız bir milyarderi və yaxud da bir personanı xüsusi güvənəcək bir cəmiyyət deyilik. Həm də bir fərq var ki, onlar Gürcistan cəmiyyətinin özündə yəni yaşayıblar, o kənardan başqa ölkənin vətəndaşıdır. Bəli, yəni İvanaşvili məsələsində yenə də Rusiyaya bağlılıq vardı və Rusiyadan gəlmə vardı. Amma Fərhad Əhmədovla İvanaşvilinin fərqləndirən məqamlardan uğurunu belə deyək də, dırnaq arası birinin uğurunu, digərinin təşəbbüsünü fərqləndirən məqam ondan ibarətdir ki, biz cəmiyyət olaraq fərqləyik. Azərbaycan cəmiyyəti gördüyü, tanıdığı, kiçik imkanlarda belə, kiçik şərtlərdə belə biz güvəndiyimiz bir insanla yola çıxırıq. Yəni bu proyektçi kimi varsa özünü doğruda bilməz. Qoy müəllim, həmin yazıda biz incə, biz də oxumuşuq çox digərindən. Yəni bir məqam var və bu məqam buna deməli xüsusi o vurğu olmaq lazımdır ki, ona biz bu qənaətə gəlmək olar ki, orada məhz Fərhad Əhmədov özünün bir təşəbbüsü var, özünə yönəli bir məsələ var. Məsələn, qeyd olunur ki, seçki məcəlləsinə təşkil edici dəyişiklik olmalıdır. Azərbaycan diasporunun Rusiyada, ümumiyyətlə diasporunun xaricdəki nümayəndələri buradakı seçkilərdə iştirak edə bilsin. Bu çox belə ciddi məqamdır. Biz aydın görmüşük ki, diaspor nümayəndələri xarici ölkələrdə yer tutarlar, orada olan parlamentində təmsil olmaq, Azərbaycan dövlətində onu istəyir ki, can atarlar. Amma bu adam faktiki olaraq qeyd edir ki, yəni bu maniyə aradan qaldırılsın. Təbii ki, Fərhad Əhmədov özünü nəzərdə tutursa, deputatlıq onu cəlb edəməz. Yəni bu milyarder adamdır. Burada başqa bir seçki, ola bilərmi ki, yəni prezident seçkilərində iştirakçı da iddia olunsun, yəni gələcəkdə. Belə bir hədəf olmaq, bu məsələyə aksent olunmasını nəyə göstərici sayıla bilər? Mən zənnimcə burada çox ciddi bir ambisiya gizlənir. Bu ambisiya Azərbaycan hakimiyyətindən müxtəlif yerlərdən, müxtəlif nöqtələrdən təzyiq göstərmək istəyir. Diaspora məsələsini Milyonerlər İttifaqı da istifadə etməyə çalışmışdılar. Və hətta Putin də bir dəfə söyləmişdi ki, Azərbaycanın az qala yarısı Rusiyada yaşayır və onlar səs versə, nə bilim, nələr ola bilər və s. belə bir şey var. Diasporanın qalmış Orta Asiya Respublikalarından da Rusiya ərazisində belə deyək, immigrant köçmələr var və onların Rusiya cəmiyyətində hər hansı bir hüququ yoxdur. Qaldı Azərbaycanlı diasporaya və onlar üçün Fərhad Əhmədov tərəfindən hər hansı hüquqların tanınması istiqamətində axtarışlar aparması mənim zəndimcə, birinci Azərbaycan diasporu, sizin dediyiniz kimi, birinci Rusiya məkanında özünə yer eləməlidir. Ermənilər, baxın, Rusiya Xaricilər Nazirliyinin 30% qədəri erməni mənşəlidir. Tutalım, bunu Lavrov edib. Rusiya Fövqəladə Hallar Nazirliyində ən aşağısı 15% erməni mənşəli məmurlardır. Sonra Rusiyadakı siyasi partiyaların tərkibində xeyli ermənilər təmsil olunur. Yəni, mən bununla demək istəyirəm ki, diasporamız birinci orda özünü təmsil eləməli. Fərhad Əhmədov da bu işi təşkil eləmişsə, məsələ, diasporamızı idarə edə biləcək, onu yönləndirəcək, hələ bir əməlli başlı bir mərkəz də yarada bilməmişik və Rusiyada bu Rusiyada müəyyən dairələr bu işə maneçilik törədir. Son zamanlar müəyyən müsbət dönüşdür. Yəni, amma hesab edirsiniz ki, bu düzgün bir təşrif deyil də. Burada seçki məcəlləsində maniyə götürülsün ki, Rusiyada yaşayan Azərbaycanlı, Rusiya vətəndaşı gəlsin burada seçkidə namizə kim iştirak edəsin. Bu düzgün deyil də yəni. Ha, kim Rusiyada yaşayan Azərbaycanlıya mani olur ki, gəlsin burada
namzətliyini verir. Yox, oradan verirsən. Yox, o buradan istəyir olsun. Ya vətəndaş, o vətəndaş da Rusiya vətəndaşıdır. Bu sualı mən də cavab edirəm. Məsələ ondadır ki, ilkin olaraq, model olaraq, Fərhad Əhmədov erməni lobby qrupunun modelini götürür. Aydın məsələdir ki, erməni hakimiyyətində diasporanın təmsilçiliyi var və erməni, belə deyək, kənar vasitələrlə erməni dövlətinin, Ermənistan dövlətinin büdcəsinin formalaşmasında diasporanın yükü var. Yəni, maliyyəni kənara çıxmaqla təmsilçiliyi anlamında model olaraq Ermənistanda kənəmələrini nəzərdə tutur. Daha öncə siz də çox gözəl qeyd etdiniz, sizin saydıqlarınıza bir də həm də əlavə edərək medianı, Rusiyada kütləvi informasiya vasitələrini ermənilərin hansı səviyyədə təsir altında olmasını biz Azərbaycanlıların oradakı nümayəndələrin ancaq iqtisadi dairələrdə öz fərdi maraqlarını qorunmasını şahidi olmuşuq. Bu və belə deyək, digər ölkələrdə öz fərdi biznes maraqlarını, iqtisadi maraqlarını qorunmuş, dövləti maraqlara ümumi bayramda bir dəfə, Novruzda bir dəfə, Ramazanda bir dəfə toplaşmaqla heç bir ideya qoymayıb. Amma müəyyən, məsələn, Azərbaycanda son 26 ildə inqilabi islahatlar deyə bilərik. Gildiyi bir zamanda özünün ideyasını ortaya qoymaq bu aynasından həm bir qeyri ciddidir, həm də bu biraz çoxlu suallar yaradır. Ancaq hüquqi anlamda, məsələn, Azərbaycan vətəndaşının, Azərbaycan diaspor nümayəndəsinin Rusiyada. Məsələn, anladır ki, Azərbaycan qanunvericiliyi bir vətəndaş, tək vətəndaşlıqdır. Biz iki vətəndaşlığı tanımırıq. Rusiyada vətəndaş olan bizim vətəndaşımız ancaq Azərbaycanda o halda seçkiyə qatıla bilərdi ki, o Azərbaycanın vətəndaşı olmuş ola bilərdi. Üstəgəl, uzun müddət Azərbaycanda yaşamış ola bilərdi. Və məsələn, o bariyerin aradan götürməsini istəyirəm. Digər, bu üçün çox maraqlı bir məqamdır. Məsələn, daha öncə İvanaşvili ilə bağlı məsələdir dedim. Xatırlayırsınız, sizə bir araşdırma olmuşdu aslında ki, Gürcistanda transmilli korporasiyaların sizin Bakı xəbərdə də o araşdırmam getmişdi. Biznesmen, kənardan gələn biznesmen milyarderlərin dövlət idarəçiliyində dövlətin iqtisadi rifahını yüksətsə də milli maraqlarına çox böyük hədələri var. Faktiki olaraq Gürcistan İvanaşvilinin dövründə transmilli korporasiyaların əlin altında oylar olub. İstər bu qərblə bağlıdır, istər Rusiyaya bağlıdır. Məsələn, son proseslər, apreldən bu yana başlayan proseslər açıq-açıqla qərbdən maliyyələnən, qərb üslublarına maliyyələnən, qeyd-edilərin, siyasi partiyalara bir formada sızmaların, sızdırılan belə deyək, qrupların, siyasi qrupların, həmçinin digər ənənəvi Rusiyaya yaxın qrupların bir adətinə, miting ənənəsinə, yəni adamlar miting etməyə öyrəşiblər. Qayıdırıq Azərbaycana və sizin sualınıza. Mənim fikrimcə, Azərbaycan qanunvericiliyindən hətta deyək, bu 5 il belə deyək, kənar vətəndaşlıqdan da bu qanunvericilikdə bu götürülsün seçkidə, bu bir adamın istəyi ilə, bir siyasi partiyanın istəyi ilə, bir siyasi qrupun istəyilə veriləcək qərar neydi bir. İkinci də, hətta deyək ki, kimi mümkün deyil, amma biz ehtimal etsək ki, seçki qanunvericiliyində ikili vətəndaşı olan ki, yoxdur mövcud Azərbaycan qanunvericiliyində belə bir şey. Xüsusilə də Mərkəzi Seçki Komissiyasının Konstitusiyanın təsbit olunmuş qaydalara hər hansı bir əlavəsi yoxdur. Bazı olaraq Konstitusiya və Azərbaycan qanun və normativlər gedir, onun üzərindən işlənilir. Yəni, bu yenə də nəyə gəlir? Onun üstündə ki, adam siyasi səviyyədə, hansı səviyyədə naşlıdırsa, hüquqi səviyyədə də Azərbaycan qanunvericiliyi səviyyədə qanunvericiliyi səviyyədə. Qanunvericiliyi səviyyədə. Deməli, Fərhad Əhmədovun məqaləsində, məqalə deyətdə, o böyük bir yazısında, həzm yazısında, həmçinin o müxtəlif aspektləri toxunmaqla yanaşı Azərbaycanda konstruktiv müxarifətin olmadığını da qeyd edir və bunun yolları ilə bağlı təşkilərini yəni sürür. Və məsələn, Azərbaycanda o niyə maraqlıdır ki, məhz konstruktiv müxarifət olsun, o buna niyə narahat edə bilər? Bu da bir maraqlı sualdır. Bu, Azərbaycanın ən azından suverenlik dövrü inkişafını dərindən bilsəydi, analiz etsəydi, məncə, fərqli qənaətlərə gələ bilərdi. Azərbaycanda qeyd alınmış siyasi partiyaların sayı, səhv etmirəmsə, 51-dir. 51-dir. 55-dir.
Bu partiyalar içərisində oturuşmuş, formalaşmış və hətta hakimiyyətdə olmuş partiyalar da var. Və parlament seçkilərində iştirak etmiş, hətta uğur qazanmış partiyalar da var. Yəni, Azərbaycanın da siyasi pluralizm oturuşub. Bunun sonrasında siyasi pluralizm ənənələri demək olar ki, cəmiyyətin bütün təbəqələrinə yayılıbdır. Azərbaycanda hakimiyyətin müxtəlif qolları arasında normal bölgə aparılıb və xüsusilə 1995-ci il noyabrın 12-sində qəbul edilən konstitusiya Azərbaycanda normal dövlətçilik ənənələrinin daha da inkişaf etdirilməsi üçün möhkəm zəmin yaratdı və bu zəmin üzərində də Azərbaycanda idarə etmə strukturları, onun sonrasında qanunvericilik hakimiyyəti, məhkəmə hakimiyyəti, bir sözlə hakimiyyətin bütün strukturları çox sürətlə inkişaf etməyə başladı və dolğunlaşdı. İndi son zamanlarda Yeganə xanımın dediyi kimi ölkədə inqilabi xarakterli struktur dəyişikliklər aparır, kadr islahatlar aparılır və s. və s. Bu islahatların hələ məntiqi sonu görünmür, davam edəcək. Yəni, parlament seçkiləri də bu dediyimiz islahatlarda bir etapdır, bir mərhələdir. Və ona görə də, necə deyərlər, bir şeyin sonluğunu gözləmədən həmin işin ümumi mahiyyəti haqqında fikir söyləmək öz çətin olmaqla yanaşan da etikadan kənar bir şeydir. Bax, mən zənnimcə Azərbaycanda gedən proseslərə hər hansı əyar vermək, hər hansı bir korrektə edir. Öz də kənardan. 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 Öz də mən bu ölkədə yaşayıram, bu ölkədən ayrılmamışam. Hələ də bəzi məsələlər haqqında fikir bildirərkən çox ehtiyatlı olmaq məcburiyyəti qarşısında alıram. Amma indi sən uzun müddət orada, burada tutalım, İngiltərədə, Moskvada, nə bilim, harada yaşayıb. Deməli, qalbən müzisinin Gecan xanım, siz bu, biz çıxışlarınızda görmüşük, bu ölkədənə müdaxilədə və yeni texnologiyalarla bağlı fikirləriniz çox olubdur. Bu, məhz Fərhad Əhmədovun da seçdiyi bu taktikada maraqlı cəhət bir nüansı var. Facebook üzərində şəxsi səhifəsidir. Bu fikirləri yayılır. Yəni, çıxıb hansısa video formatında, televiziyada və konusiya məhbatında yox, Facebook üzərində və biz baxırıq ki, kütləvi paylaşımlar var, çünki reklamlı bir şey qoyub, pulu var, yəni pul var, onda o maniyə yoxdur və reklamlı qoyub, yəni maraqlıdır ki, daha böyük arena yansın. Onu tənqid edənlər sırasında əsas fikirlərdən biri olduğu üçün niyə bu məqalə məzun üstündə yayılır, birinci üstündə yayılmışdır və hətta bəzi kiçik detalları tərcümə edib verən saytlardan həmin səhifədə, yəni Fərhad Əhmədovun saytı səhifəsidirsə, onun altından paylaşılır bu şeylərdə. Yəni, məsələn, hansısa sayt veribsə, o məsələnin saytı paylaşırdı. Deməli, bir gün sonra bu məqalə bu gün artıq tərcümə olub, Azərbaycanda tərcümə olub. Hiss olunur ki, Fərhad Əhmədov bu prosesi çox yaxından, indi bu milyarderdir, bunun işi gücü çox olar da, yaxından izləyir, çox dərin izləyir. Bax, bu nə? Bu tendensiya nədən xəbər verir? Ümumiyyətlə, Azərbaycanla bağlı... Sosial medyadan maraqlı işləmək. Azərbaycanla bağlı, məhz sosial medyanın Azərbaycanla, yəni bütün dünyanın bir hissəsi kimi, bütün dünyaya ayaq açdığı zamanlarda 2009-dan günümüzə qədər mütəmadi olaraq sosial media üzərindən bu və digər şəxslərin yeridilməsi, beynlərə yeridilməsi prosesi gedirdi. Biz bunu uzun müddətli, məsələn, belə deyək, xeyrxahlıq və mərhəmətli yüzündən Türkiyədə yaşayan bir Azərbaycanlı milyarderlə bağlı görmüşdük. İndi də görmüşük, zaman-zaman Oscar qazanmış 2013-cü ildə bu. Yəni, bu proses davamlı həmişə davamlı gedir, yəni bu indi getmir. Amma mən siz də qeyd etdiyiniz kimi Fərhad Əhmədovla bağlı bir sosial media menecerliyi hiss olunur və məsələn, ilkin müşahidə onu göstərir ki, hələ sadəcə bu bir komandanın paylaşımıdır. Məsələn, hələ bu proseslərə texniki alətlər qoşulmuyub. Mən nəzərdə tuturam botları, digər və s. Çünki Azərbaycanda mənim də istər yazılarda, istər biraz daha qapalı yazılarda təqdim etdiyim məqamlarda hansında ki, Azərbaycanda və digər müxalif partiya liderinin hesabının
sosial media üzərindən paylaşılmasında, fikirlərinin paylaşılmasında kənar qüvvələrin iştirakı var. Bu sübut olmuş bir məqamdır. Çox istər cənub olsun, istər şimal olsun, müəyyən proseslər öncəsi bu şəxsin deyək, fikirləri ümumi cəmiyyətin, ictimai şüurun həssas məqamlarından toxunmaqla paylaşımlar olunur. Yəni, bu bir proses kimi gedir. Hələ görsənən odur ki, Fərhad Əhmədovdan bu proses gelmir. Bu, yenə də onu özünü göstərir ki, bunun özünü təşəbbüsüdür, bu idarəçilikdə olur. Və nəzərə alsaq ki, Rusiya mətbuatı da bunu tirajlanmır. Yəni, Rusiyanın yalnız sosial media üzərindən sanki bir nəbz yoxlaması gedir. Bəli. Fikrimcə, daha öncə may ayında baş verən proseslərdəki kimi həmin dövrdə Məmməd Əmir Əsgərzadənin adının ətrafındakı manipulyasiyanın bağlı. Biz cəmiyyətimizə yönəlik manipulyasiyanın digər bir nümunəsini görürük. Bu bir təcrübədir. Bu təcrübələr, cəmiyyətlər müasir dövrdə müəyyən mərkəzlər tərəfindən mütəmadə aparılır. Virus formasında aparılan, atılan kiçik bir informasiyaların cəmiyyətin təpkisi müşahidə olunur və bu cəmiyyətin daha öncə qeyd etdiyimiz kimi məsələn, necə deyim sizə, xüsusi bir spesifik nüansların, momentlərin müəyyənləşdirilməsi üçün aparılan təcrübələrdir mərkəzlər tərəfindən və bu da o mərkəzlər tərəfindən bir nümunə olaraq, təcrübə olaraq istifadə olunursa, mümkündür bunun olması. Aydındır. Qanun müəllim, bu Fərhad Əhmədovun yazdığı yazı, orada maraqlı bir deməli, təqdimat da var. O, bunu yol xəritəsi kimi təqdim edir. Biz bilirik ki, Azərbaycanda bir neçə strateji yol xəritələri, çox geniş belə məzmunlu, müzakirə olunur, əhatəli. Nazımızın dövləti bunu hazırlayıbdır, qəbul edibdir. Yəni, o yol xəritələrinə alternativ kimi, bu niyə bu adı qoyur? Yəni, o kiçik həzində ki, deməli, o yazı yol xəritəsi ola bilməz. Niyə bax, o yol sanki bir Azərbaycan hakimiyyətinə bir yol göstərmək məqsədi ilə bu adı qoyula bilərmi? Maraqlıdır, onun yol xəritəsi. Əlbəttə, biz onun belə deyək, seçiminə etiraz edə bilmərik. Yəni, yox, biz onun detalları müzakirə etdik. Yol xəritəsi var Azərbaycanda, yəni kiçik bir məqalə o yol xəritəsi ola bilməz. Qətiyyən ola bilməz. Tutalım ki, Avropa Birliyi öz sıralarına bir ölkəni qəbul edəndə onun üçün yol xəritəsi müəyyən edir. Hansı ölkədə, hansı ictimai siyasi dəyişikliklər həyata keçirəcək. Öz A məntəqəsi, B məntəqəsi və sonrakı məntəqələr hamısı işarələnir, həm məntəqə, sonra da onun hesabatı verilir. İndi bu Fərhad Əhmədov əgər kiçik bir yazısında Azərbaycan üçün yol xəritəsi müəyyənləşdirmək fikrinə düşübsə, məncə bu uğurlu seçim deyil. Çünki o 5-3 kəlmə oradan buradan tutunmaqla Azərbaycan... Yəni yol xəritəsi sayılə bilməz bu. Yox, yol xəritəsi sayılə bilməz. Nə məzlum, baxımdan nə? Çünki onda gərək o çox ətraflı, mahiyyətli bir formada bir neçə cilddən ibarət olmalıdır, bir neçə cilddə olmasa da, heç olmasa prinsipial məqamların hamısını özündə ehtiva edən və ciddi islahat məqamlarını özündə ehtiva edən bir məsələyə toxunmalı idi ki, mən onları orada görmürəm və əgər söhbət yol xəritəsi naminə yol xəritəsi hazırlamaqdan ibarətdirsə və bunun əhəmiyyətini artırmaq məqsədi ilə ona yol xəritəsi adı verirlərsə, məncə bu əməs yerə atılacaqdır. Gözəl xanım, siz bir az əvvəl qeyd etdiniz bəzi yəni bu analoji imkanlardan varan xaricdə yaşayan və Azərbaycanla bağlı müəyyən manipulyasiyalar. Biz də bunu jurnalist fəaliyyətimizdə hiss eləmişik. Məsələn, o adamlarla bağlı tənqidi yazılar yazanda xüsusən onların saxladıqları trolları görmüşü, yəni təhqirə keçirdilər, müəyyən paylaşımlar edibdir, yəni çox ağır təhqir formalarında yazılar yazılır. Yəni, hətta bir jurnalist kimi mən bunu görmüşəm. Bax, indi bu Fərhad Əhmədov da, hələ ki, bu elə bir yeni qədəm qoyub bu məsələyə, amma orada da biz bu tendensiyanı müşahidə edirik ki, məsələn, o saxta profillərlə də trollayırlar. Bunların paylaşımları var və yaxud da orada müəyyən mənfi fikir bildirən adamlar təhqir olunur. Ola bilərmi ki, bu əvvəlcədən bir hazırlanıbdır, bu Fərhad Əhmədov da bu istiqamətində işləyibdir. Bu tendensiya görünür mü orada? Ümumi, bu suala cavab verməmişdən öncə istəyirəm sizin yol xəritəsi ilə bağlı qəbul mənimə ünvanladığınız suala cavab verir. Fərhad Əhmədov
gedən qatarın dalınca qaçan adama oxşayır. Çünki Azərbaycanda ümumilikdə 22 dövləti belə deyək, əhəmiyyətli 15 strateji yol xəritəsi, Avropanın beyin mərkəzləri, Azərbaycanın beyin mərkəzi və hökumət nümayəndələri, nazirliklərin hamısı ilə daxil ümumilikdə 33 sənəd istifadə işlənilibdir. Yolu çox bir gərgin iş tələb edir də, yəni bir saatın, bir yox, bir uzun bir müddətli, 3 illik prosesinin içində gedən bir prosesdir. Siyasi yol xəritəsi isə ümumiyyətlə, siyasi yol xəritəsi kənardan diktə alınan, kənardan göstərilən bir məqam ola bilməz. Siyasi yol xəritəsi də zətən Azərbaycana gedən siyasi hal-hazırda indi biz müşahidə etdiyimiz növbədən kənar seçkilər belə, hətta növbədən kənar prezident seçkisi də belə məhz siyasi yol xəritəsidir və bu dəyərli Qabir Məlindir qeyd etdiyi kimi məntiqi davamdır, hələ bu məntiqi son deyil. Bu çox uzun bir prosesdir və biz irəlindəki 3 ilə kimi bunun hamısını davamlı görəcəyik. Bu, zaten yol xəritələrinin işlənməsində də müddət olaraq, yəni islahatlar bugün diktə olunan, yəni islahatlar diktə sevmir, yeridilmə sevir və dövlətlər də yenə də, cəmiyyətlər də yenə də diktə sevmir, yeridilmə, marifləndirmə, dırnaq arasında deyə bilərik ki, tərbiyyələndirmə sevir. Bunun başqa resepti yoxdur. Sırf Fərhad Əhmədovla bağlı sosial media üzərindən botlar və hətta şübhəli troll botların hələ cəlbini mən müşahidə etməmişəm. Amma əlbəttə adamın daha öncə də biz hamımız qeyd etdiyimiz kimi sosial media üzərindən bir menedjer komandasının olması təsiratı var. Bu o deməkdir ki, sıradan bir adi IT işlik belə, IT bu sahənin müdahisi belə 10 hesabını idarə edə bilər və bunun üzərindən müəyyən məbləğin amma fikir formalaşdıra bilər. Bu, hansı qədər uğurludur, mən şübhə edirəm. Birinci nəyə şübhə edirəm? Burada çoxlu məqamlar var. 2013-cü ili əgər Milyarderlər Klubunun uğursuz reseptini daha bir təkrarlanması şəxsi təşəbbüsün üzərindən gedirsə Fərhad Əhmədovdə bu zaman çatmır ona. Çünki artıq prezident seçkiləri gedirib. İrəli parlament seçkisidir. Parlament seçkisi də deyək ki, Fərhad Əhmədov bir nəfərdir. Yəni onun o uzun müddətli xəritəsində yol xəritəsi də dırnaq arasında hazırda yol daha çox söz söhbətə oxşuyur. Çünki onun fikrincə orada kardinallar var, kuklavodlar var, onun fikrincə orada idarə olunacaq adamlar var. Və bir də əgər Azərbaycanda siyasi ideyalı, hətta Azərbaycandan kənarda olmuş olsun belə, bir Azərbaycan millətindən bir adam varsa, Azərbaycan cəmiyyətinin siyasi cəmiyyətindən söhbət gedir. Oturuşmuş institutlarına belə tənqidi və hətta bir az lax yanaşmamalıdır. Çünki elində sonunda millət vəkilləri hərəsi bir dairənin seçicisinin sözüdür və onları kuklada oynadılan anlandırmaq bu etik deyil. Heyran, bir sual atalım, mən onu vəzət edeyim. Qarmi Hanım, bu ümumiyyətlə, siz siyasi sistemdə olmuş adamsınız, bu müddətli siyasi adamsınız. Yəni, Azərbaycanın o çağdaş tarixində yaxından iştirak edilmiş adamsınız. İstər vəzifədə, istər yəni, siyasi prosesdə müstəqil adam kimi. Biz görmüşük ki, Azərbaycan müxalifətinin, o radikal kəsimin müəyyən maliyyə problemləri vardı və belə bir tənqidi fikirlər səsləndirən, xüsusilə imkanlı adamlara necə deyək, qucaq açırlar, onlara meyillənirlər. Ümumiyyətlə, bu Fərhad Əhmədovun bu manevri, bu ilk gedişi bizim müxalifəti cəlb edə bilərmi? Ümumiyyətlə, bizim müxalifətlə onun münasibətləri necə qurula bilər? Və nəzərə alsaq ki, bu sualın içində də əlavə edeyim. Fərhad Əhmədovun Azərbaycanda biznesi var, tez gəlib bu aləm gözü, yəni hakimiyyətlə münasibətləri yaxşı olubdur. Və onun bu gedişinin hakimiyyətlə münasibətlərinə nə kimi təsir ola bilər? Əvvəl onu deyim ki, mən tanıdığım Fərhad Əhmədov hələ siyasi partiyalara yardımı qoyaq kənara heç bir əməli başlı xeyriyyətçilik fəaliyyəti ilə də məşğul olmuyordu. Yəni, Azərbaycanın bu saat oliqarxlarından tutmuş milyarderlərinə qədər hamısının xeyriyyətçilik fəaliyyətinə çox böyük ehtiyacı var. Birinci, insanlar Az Zeynəl Abdından nümunə götürsünlər rəhmətlikdən. Onun elədiyi əməllərdən nümunə götürsünlər, sonra başqa işlərə, məsələn, siyasi işlərə başvursunlar.
Əlbəttə, müxalifətə yan almağa çalışar, amma müxalifətlə artıq körpüləri yandırdı. Onların əsas aparıcı qüvvələrini ciddi surətdə tənqid elədi və hətta onlara çox eytinasız yuxarıdan aşağı bir münasibət sərgilədi. Və mən inanmıram ki, bu müxalifətlə işbirliyinə geçsin. Mən təkrar edirəm, mənim fikrimcə bu müstəqil addım deyil, hansısa bir mərkəzdən yönləndirilən bir addımdır. Əgər ehtiyatlı deyirəm, əgər onun hamiləri ona tutalım ki, nəyisə əmr etsələr, nəyisə yaxud da ki, məsləhət görsələr, belə yumuşaq deyək, onda bu addımlara gedə bilər. Amma onun ündüdən Azərbaycan hakimiyyəti ilə münasibətlərə kölgə salmaq cəhdini də görməmək mümkündür. Çünki o Yeni Azərbaycan Partiyası da sərt tənqid olunur. Bəli, bəli. SSR-in Komünist Partiyası da var. Parlament ciddi surətdə tənqid olunur. Bütün institutlarda, yəni o köşkün institutlarına cəmiyyətinə mühüm qüvvəsi olan Yeni Azərbaycan Partiyası ciddi surətdə tənqid olunur. Bunun sonrasında siyasi müxalifətin aparıcı dəstələri ciddi surətdə tənqid olunur. Yəni, olan qalan bir şey qalmır ki, deyəsən ki, bu adam həmin qurumlara pozitiv yanaşır və onların pozitiv potensialına istiqamətlənmək fikrindədir. Mən bu Fərhad Əhmədov faktının, hələ ki, mənə belə görünür, şəxsi fikrimi deyirəm, çox da şirdilməsinin tərəfdarı deyiləm. Bu proses çox uzun çəkməyəcək və bu prosesin rezonansı da elə ciddi olmayacaq. Məsələn, Mecan xanım, siz də bu suala məsələ cavab verəsiniz, yəni yazıda qaldı sual. Yəni bu gələcəkdə elə bununla da biz kifayət edir, yekunlaşdırırıq. Bəli. Çünki hesab edirəm ki, ətraflı fikrim var sizin. Mən də Qabil müəllimdən tam razıyam ki, Azərbaycan siyasi həyatında Fərhad Əhmədovun bu yanaşması epizodik bir məqamdır və bu epizodik bir məqamın üzərindən əlbəttə daxildə ənənəvi demək, amma yeni müxalifət adına iddia edən qruplardan link cəhdi mənim fikrimcə mümkün ola bilər. Bu ənənəvi Haqqəbi Müsavadı demirəm. Məsələn, yeni gənclər qruplar var, məsələn, yenilər özləri xüsusilə çox pozitiv dırnaq arası mesajlar verilər kənar qüvvələrə. İstər partiya adından fəaliyyət, güya partiyadalar, məsələn, uzun 5-6 ildə heç bir qeydiyyatları yox, amma partiyadalar və yaxud da yeni baş qaldıran şəbəkələr və hərəkətlar. Ola bilsin, bunlardan cəhd ola bilər, amma hansı qədər uğurlu olar, bu, dediyim ki, daha öncələrdə qeyd etmişik bunun çoxu ki, Azərbaycanda uğuru ancaq cəmiyyətdə oturuşmuş, cəmiyyətə güvən qazanmış və cəmiyyətin müəyyən problemlərinin həllində iştirakı olmuş siyasi qrup, siyasi person və siyasi potensial uğur qazana bilər. Başqa? Çox sağ olun, mən dəyərli izləyicilər, biz yaxın müddət ərzində maraqlı gündəmi məşğul edən maraqlı bir mövzu ətrafında çox geniş bir müzakirə apardıq. Xatırladım ki, bizimlə bu müzakirəni aparan politoloq Qabil Hüseynli və politoloq Yecəni Hacıyev idi. Təşəkkür edirəm maraqlı diskussiya üçün, minnətdarəm sizə.